Əsgəranda Rusiya Müdafiə Nazirliyinin mütəxəssisləri tərəfindən 60 yerlik blok modul şəhərciyi salınıb. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda bildirilir ki, bu, sülhməramlı kontingentin hərbi heyəti üçün inşa edilən 9-cu şəhərciydi. Onun tikintisi işçilər üçün rahat yaşayış şəraiti yaratmağa imkan verir. Bildirək ki, hər şəhərciyin ərazisində süni örtüklü idman salonu, hamam, tibb mərkəzi, qurutma maşını, paltar təmizləyən otaq, istirahət otağı, ofis, ambar otağı, yeməkxana və baqqal dükkanı var.